Salam değerli dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizlere Ulanzi'nin AM18 şnursuz mikrofonunu göstereceğim. Daha doğrusu kutudan çıxaracağım. Bu yeni almışıq. İnşallah bir problem olmaz. Sizler için indi açıp bunu göstereceğim. Görün necə bir mikrofondur. Kutusundan görün neler çıxır. Kapağı, bu istifadə kitabı buradan hansı formada istifadə eləməyimizi göstərir. Bizim başa düşə biləcəyimiz hər hansı bir dil var mı? Aha, burada iki dənə kutu var. Bak, bir dənəsi budur. Dənədə bu. Bu bizim mikrofonumuzdur. Bundan başqa bir şey yoxdur. Dəndə istəyirlər. Nədə bax kənara. İlk öncə istəyirsiniz şunura mən sizin üçün göstərim. Nələr çıxır bu kutusunun içərisində. Yəni bu cür çantası var. Üzerinde adı yazılıb. İngiliz dilində Ulanzi. Biz öz dilimizde elə Ulanzi oxuyacağız. Çantasını koyduk bir kenara. Şurada neler var? Şunurlar var. Dört tane şunur var. Dört tane. Bunlar TRS'den TRS'ye. Yəni adi kameralar üçün yəqin ki bu TRS-dən Lightning qədi iPhone telefonlar üçün. Bu isə adi telefonlar üçündür, həm də yox. Zarətka üçün budur, şarj üçün bu şunurudur. Bu da telefondan telefona olan, mikrofondan telefona olan şunurudur. Type-C. Bu da Type-C'dan Type-A. Bunlar da külək koruyuculardır. Yani küləkli havada bunlar boşulur. İndi keçək mikrofonumuzun özünə. Bunlar da bir kənara var. Bu cür bizim mikrofonumuz. Dəsti. Arasında yazılar da var. Ama oxumamış yazıları. Bizi bu cür mikrofon dəsti qarşılayır. Da magnetmədir. Arxası da götürəndə də düşmür. Bu qəbul edicidir. Qəbul edici. Qəbul edicinin bir dənə qulaqlıq çıxışı var. Bir dənə də mikrofona, telefona, kameraya qoşulması üçün. Tərəfdə də həm kompüterə qoşmaq üçün, həm də telefona qoşmaq üçün, həm də zarətka yığması üçündür. Burada da iki dənə knopkası var. Bunların hər ikisi biri bir mikrofonu mute rejiminə salır, yəni səssizə, bir də digərini. Burada da yandırma knopkası var. Bu cür basılı saxlayırıq, ekrana yazısı gəlir. Stereo moddadır. Bu cür modları dəyişdirmək olur. Mono, stereo da özünün xüsusi bir modudur. Sonra burada ayarlardır, səsidir. İşıqlığı, dili, dil iki dildir yalnız. Öz Çin dilindədir, bir də İngiliz dilində. Təqvimdir, aynı tarixini düzeltmək üçün. Bu da sıfırlamaq üçündür, resetdir, bu da informasiyasıdır. Bu cür, aşağı indirirsən, menüyə girir, yuxarı qaldırsan, çıxış verir. Bunu da qoyduq bir tərəfə.
Bu da bizim vericilerdi. İki tane vericimiz. Bu cür. Vericilerin de burada üzerinde yandırma noktası var. Asılı sakladık, yandı. Bağlananda burada ışık yanır. Bunu da yandırım. Burada ışık yandı, söndü, koşuldu. Koşulduktan sonra alıcının ekranı bu vəziyyətdədir. Hətta görürsünüz, mən danışdıqca alıcıda artıq səsin barları gedir. Bu da həm bunların pilləri nə qədər qalıbdı, onu göstərir, həm də özününki 3 dənəsi. Baxın, buradakı komutanın nə işə yaradığını göstərməzsiniz. Baxın, bunu vurdum, bura X düşdü və bunun üzərində markat deyir ki, yəni yanıb sönür. Növbəti də isə eyni vəziyyətdə. Bu cür. Əgər biz mikrofonun özündən bunu çıxartmaq istəsək, yan tərəfdəki knopkanı basılı saxlayırıq. Baxın, yandı. Biz səs açıldı. Əgər bundan səsi bağlamaq istəyiriksə, yenə bunu basılı saxlayırıq. Basılı saxlayırıq, səsi kəsir. Burada da X düşür üzərinə. Bunu yenə basılı saxlayıb buraxırıq, açır. Səssiz zapis eləmək, əgər yazmaq istəyiriksə, üstünə qayıt eləmək üçün. Bir dəfə bu knopkanı basıb buraxırıq, üzərində qırmızı ışıq yanır. 8 GB daxili yaddaş var hər iki alıcının. Buradan yəni səsi yaza bilir. Və səsin elə bir yerdə olarsa ki, çox gürültülü bir yer olar. Həmən vaxtı bunu, bu knopkanı bir dənə basıb buraxırsınız. Burada mikrofon işarəsi yanır. Səsi təmiz artıq qəbul eləyir. Kənar səsləri çox qoymur ki, yaxından düşsün. Burada da səsləri artırıb azaltmaq yerləridir. Burada artırıb azaltdıqca ekranda görsənir. 10 plusdur, 10 minusdur. Bu cür. Bu taxmaq üçündür. Kameranın ya telefonun hansısa bir yerinə taxmaq üçün. Bu da yenə yaxamıza taxmaq üçün olan bir yerdir. Mən sizə indi bunların üzərinə qoşulan küləkliyi də göstərim. Bax, bu da bu formada taxılır. Oldu belə bir mikrofon. Altlarında da bunun qutusunda mən sizə heç demədim. Qutusunu da indi sizə göstərdim. Vericiyə takılır, buradan telefona takılır. Buradan isə Android telefonlar üçündür. Bu, yəqin təzə çıxan iPhone'larda da çox istifadə edilmək olar, iPhone 15'lərdə. Və kompüterə də qoşmaq olur, birbaşa proqram vasitəsilə səsi götürür. İndi mən sizə bunun qutusundan da məlumat verim. Bunun qutusu özü bir power bankdır. Yəni qutusunun özünün zarətkəsi var. Baxın, işıqlar yanır boşda. Qutusu özü də buradan zarətkə olunur. Əgər bunun qutusu ilə bir yerdə işlətsəniz, 20 saata qədər istifadə eləmək olar. Hətta buna bu cür mikrofonlar da taxılır. Yəni, bu hissəsində mikrofon da qoşmaq olur. Burada mikrofon girişidir. İndi mən bunu qoşum, elə səsi də bundan götürək, görək necədir bunun səsi. Onun üçün dayandırıram mən çəkilişimizi bir dəqiqəlik. Hələ, artıq mən alıcıları qoşdum, indi səsimi mənim bu mikrofonlardan eşidirsiniz. Birinin üzərində bu cür, hətta burada təmiz səsi də mən açmışam, bunu da belə bağlayırsam. Birindən bu cür gəlir səs, birindən bu cür. Hərəsini bir kanala qoyub, bu cürdə yəni danışa bilərsiniz və yaxud müsahibə ala bilərsiniz. Biz çəkilişlərimizə artıq bundan istifadə edəcəyik. Bu cürdür bizim mikrofonlarımız. Bu altında da ki, bunların zarətkə yerləridir. Baxın, bunu qopardırsınız. Böyle. Qopardı. Bunu da qopardı. Bunlar bunun içərisində xüsusi yeri var.
həmin yerə toxunduqda başlayırlar zərət qayırmağa. Baxın. Həmçinin budur. Artıq buradan zərət də götürürlər. Bunun bir pis cəhəti budur ki, başlığı üzərində olurla qapağını bağlamaq mümkün deyil. Hər dəfə gərək başlığını açıb bağlayasınız. Ülkü çətin deyil mi açıb bağlamaq ama... Səs. Qapağını bağlayan kimi səsi kəsilir. Onun üçün mən elə bildim səs gedir. Amma səsi dayanmışmış. Necədir dostlar? Öz fikirlərinizi bildirə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.